Yama zilib bağlı sosial şəbəkə istifadəçilərindən biri status yazıb. O, dermatoloqun yazdığı və 50 manat aldığı mazın əslində yanmaz olduğuunu sonradan öyrənib. Pay-tərəf dəqtlərində 10 manata satılan mazın ona 2000 manata təklif edildiyini yazıb. Məsələnin birinci tərəfi, müştəri aldadılıb. Səndə maldadılan şəxs təkcə o deyil. Yama periferatiya ilə bağlı azad istehlakçılar birnə telefon zəngləri daxil olunubdur. Bu vasitəni Sanki bir kosmetik vasitə kimi əhaliyə təqdim edilirlər. Lakin Yanper preparatı kosmetik vasitə deyil, o tibbi preparatdır, dərmandır və əksər hallarda heyvanlar üçün istifadə olunur. Əmpisi isə odur ki, Yanmazı veterinar praktika üçün nəzərdə tutulub. Piçik, it, donuz, keçi, qoyun, at və iri buynuzlu mal qarada yaranmış dəri xəstəliklərinin müalicəsi üçündür. Eyni zamanda da antiparazlar təsirə malikdir Yanmazı. Hal-hazırda Yanmazı futeymedik gözə qarşı da istifadə edilir. Həmçində itlədə e, miklasporiya qarşı istifadə edilir. Həmçinin də demək xəstələrinə qarşı istifadə edilir. Bəs heyvanlar üçün nəzərdə tutulan preparatın insan dərisindəki problemin həllini zamanı istifadəsi nə dərəcədə düzgündür? Türkiyədən ölkəmizə üz tutub burada gözəllik salonlarının birində çalışan müsahibim deyir ki, bu qəbul edilməzdir. Hasta ola bilməz. Çünki o heyvan üçün hazırlanmış yan təsir edə bilər və insanın üzündə yaralar ola bilər. Mütəxəssislər deyir ki, düzdür, heyvanlar üçün olan preparatların insanlar üçün təyinatı var. Amma həmin preparatların tərkibində olan inqredientlər, təsir vasitələrinin insan üçün nəzərdə tutulmadığını bildirirlər. Bundan başqa onların tərkibində olan təsir edici maddələrin dozası da insan üçün deyil. Necə ki, heyvanı mənşəli qidaların insanlar tərəfindən istehlaki düzgün deyil, dərman vasitələri də elədir insanlarda deməyə yanmazını işlətməmişəm. Heyvanlarda təmürü xəstəliyinə, mikrosporli xəstəliyinə işlətmişik. Bu masının dozası da insan üçün çox yüksəkdir. Necə ki insan bir dərmandan yüksək dozada istifadə etdikdə effekti də yüksək olur. Əgər onun üstünə veterinar praktik üçün yazılıbsa, insan dərisinə çəkilməsi qadağandır. Ola bilər ki, kosmetoloqlar istifadə etdikdə durulaşdırırlar. Hansısa konsentrasiyada istifadə edirlər, amma bu da düzgün deyil, çünki fabrik istehsalı olmur və onun insan dərisinə istifadəsi sonradan ciddi fəsidlərə, hətta ömürlük dəri xərçənginə, üzətinin tökülməsinə qədər gətirib çıxara bilər. Pərviz İsmayılova, Rahib Səfərov, Space